Ömrünü İmam Hüseyin davası uğruna harcayan Türkiye Caferileri lideri Sayın Selahattin Özgür'e hediye edilecek ve ardından da Zeynebiyelilere açılacak, ziyareti açılacak. Bunu tekrar belirtelim ve sözü ünlü Azerbaycan ünlü Ehlibeyt Meddahı Seyyid Talip Oradigai'ye bırakalım. Hüseyin'im vay, Hüseyin'im vay. Hüseyin'im vay, Hüseyin'im vay. Hüseyin'im vay, Hüseyin'im vay. Hüseyin'im vay, Hüseyin'im vay. Özelde ölen kardeş. Hüseyin var, Hüseyin var. Susuz elde ölen kardeş. Hüseyin var, Hüseyin var. Yaralı can veren kardeş. Cidade oldu miracın. Cidade oldu miracın. Düşüp elden ele tacın. Aşık zarım ey Huda, ömrüm sensiz olmasın. Aşık zarım ey Huda, ömrüm sensiz olmasın. Eşkim olup diker bela, ömrüm sensiz olmasın. Eşkim olup diker bela, ömrüm sensiz olmasın. Camide bizim sayımız azdı. Dışarıda bilirsiniz ne kadar adam var. Neçe mislimiz çöldedir. Keşke indi o çölde okuyaydım. O sine vuranları görerdiniz. O sine seslerini duyardınız, o göz yaşların. Hamuza kurban olum. Ayak üstte duranlar, yer tapa bilmeyenler, hastahanadan bizi izleyenler, evde oturup bizi izleyenler, meclise gelebilmeyenler, hamuzun tarafından sine vur. Aşık zâram ey Hudam, ömrüm sensiz olmasın. Eşkim olup diker bela, ömrüm sensiz olmasın. Deyirsən, eşkim olup ömrüm sensiz olmasın. Beraber ucadan çal sen, alem sana kurban sen, can sen, canan sen, alem sana kurban. Şimdi sen ucadan de ben eşidim, can sen. Nauçara kim beha verer? Nauçaram ol şehide ki eşki dile sefa verer. Türbetine feda olun, her merize şeva verer. Türbetine feda olun, hastalara şefa verer. Bagi odur cahan fena,
ömrüm sensiz olmasın. Görüm hele, eşkim olur. Ömrüm sensiz. Bir de bundan uzağa, eşkim olur. Kerbela. Can Hüseyin, Canan Hüseyin, alem sana kurban Hüseyin. Aşık idare çekseler, canı diyer Hüseyin, Hüseyin. İki dənə Hüseyni hamı deyəcək, siz yan verəm Allaha, elə deyəcək, səbəbi məscidlər ziyə gələcək. Səsüvə qurban olum sənin. Aşıq edərə çəksələr, eşqi deyər. Maşallah. Aşını kəsələr axan, qanı deyər. Eşqə desən ki, mədrəkün hanı deyər. Ay, candı mənə o müqtədam, ömrüm sensiz olmasın. Eşqim olub, ömrüm seytanın canı qurban. Ucadır başıma dönüm, eş, iki gecə qaldı da bitti. Gedirəm mən də, uca. Ömrüm sevmazım, bir ağadır mənim ağam. Əhl-i səmadı müştaqı, fərşə qədən qoyan kimi ərşə gedibdi qundağı. Feyzi verər, dolandırar, aləmi xırda barmağı. Dərdlərə eyliyər dəva, ömrüm sən. Eşkim olur. Qasım gecəmizdir. Ey Kərbəla, dün teşnələr qurbanım. Cavan hamıcaq üçün. Səhra-yı eşqin yar əli tərlanı. İmam Hüseyin deyincə. Yatma yar əli dur gedək Zəhra Eyvay əzizim, eyvay əzizim. Eyvay əzizim, eyvay əzizim. Qaldı bəzək, lihidlə can, hünyandı qəlbim. Qana batan sinəm misali qandı qəlbim. Gəldi səsim meydanidə otlandı qəlbim. Ay, qardaşımın balası. Axtarmışam səndən sarı
هر یانی گاسیم بالا یاتما یارا لی دور جدای زهرا مرا لی دور جدای ایوای Qasım ağa, o 13-14 yaşında bir gənc gəldi. Amca, əmican, bəs mən də şəhid olacam, görəsən ya yox. İmam istəyir bunun mərifətini örgənəm. Bax, biz gənclər gərək elə o mərifəti Həzrəti Qasımdan örgənək. Oğul, sənin nəzərində şəhid olmaq, şəhadətə yetişmək, Necədir, dedi əmican, baldan da şirindir. Mənə icazə verərsən, mən də gedərəm. Həzrəti Qasım o icazəni aldı imamından. Dəfələrlə əmi deməyəcəm, imamı deyəcəm. Çünki elə budur, söhbətin də canı budur, Kərbəlanın da ürəyi budur. Əbbas niyə Əbbas idi, imamın tanıyırdı. Əbbas niyə Əbəl Fəzlidi imamın tanıyırdı Ona görə 30 neçə il demədi qardaş Ona görə 30 neçə il qardaş demədi Elə deyərdi imamım, seyyidim Qoy hamı bilsin bu qardaşlıq sevdasıdır O mənim imamımdır, canım ona qurban olsun Əzrəti Qasim Əyninə müharibə əlbisəsi belə geyinmədən gəldi Düşmənin müqabilinə İntun kironi Fənə bunun xəsən İntun kironi Fənə bunun xəsən سبط النبي المصطفى والمؤتمن هذا حسين كالأزير مردهان بين أناس لا سقوا صوب المزان دشمن gördü ilahi 13-14 yaşında bir genç gelip ile marifetle imamı takdim edilir özün təqdim eləyir. Gülən nərdə oldu, əl çalan nərdə oldu. O qədər savaşdı, şücaət göstərdi, cəsarət göstərdi, xidmətlər göstərdi. Vaxt o vaxta gəlib candı, üzün dolandırdı xeymələr. Əmican Yahüzər, Qasimin nəzənə salam olsun. Qardaşımın yadigarına sənə salam olsun. Ağa gəldi, Həzrəti Qasım, baxdı o halda gördü, bədən bir haldadır, tanınmaz vəziyyətlə. O mübarək bədən qalıb atların dırnaqları altında, ay, ay, ay. Ey vay, bölübdü başını xəncər əzizim. Cismin olubdu gül kimi bərbər, əzizim, ay gənclər. Neçə gündür mənə sorursun, Seyid Ağa bə Qazimin mərziyəsin, nə vaxt deyəcəksən? De bu gecə dərdimi Qazimə, ay, ay, ay. Gəl sinəmin üstün elə bəslər, əzizim, lay, lay deyim. Lay, lay deyim, yat. Ağladım Zəhran Qasim bu bənd mənim ürəyim o qədər yandırır Dəyərli misafirlər, əzadarlar Gözdən axan mərcanları Zəhraya sahib et Qəlbim sınıqdı bala, qəlbim sınıqdı ay bala Qəlbim sınıqdı səsliyəndə bari hayver
Kanlı dudağından bana bir buze pay ver. Koy öpüm dudaklarından bana. Olsun o buze Ekber'in ehsanı. Gazim ayeli Ekber'in yoldacı. Söz ver ucaya şey. Sözlendi emir, hardasan imdadime tez gel. Sen gel, sen başımın sahibi, feryadime tez gel. Hoştur gelesen, seydivi sen yad aparınca, bari sen apar başını cellad. Aparınca ya, mübarek saçların o zalimin elindeydi. Bu sözlerle yazıblar Mersin edebiyatında. Peykarın kızıl kandı. Sana yazar onun emel defterini. Peykerim kızıl gandı, toy libasım elvandı. Hancar ve el uzatmaqdan parmaqlarım doğrandı. Toy libasım soymuşam, ben canımdan doymuşam. Zalim bak bircə ellerime kandan hena koymuşam. Ey vay Qasim, ey vay Qasim. Allah'u ekber, Allah'u ekber. Cenazeni götürüp telin üstüne durduysan, belalı Zeynep'i pişvazına çağırdı. Hüseyin dedi ölüp bacı devada, kardeşim balası. Ay Zeynep dedi ölüp, dedi ölüp. Dedi ölüp bacı devada, kardeşim balası. Çatıp muradına dünyada, kardeşim balası. Canlar mezlumiyet ve kurban olsun Hüseyin. Evet, programımız burada sona erdi. Yarın yine aynı saatte görüşmek üzere. İbadetleriniz kabul olsun, gözyaşlarınız bol olsun efendim. Ey türbeti havçı şefan, ay Kerbela, ay Kerbela, şehri vefa, çuyi sefa, ay Kerbela, ay Kerbela. Ay Kerbela, ay Kerbela, ay Kerbela, ay Kerbela, ay Kerbela, ay Kerbela. Çok sağ olun, Allah köməyiniz olsun. Ay Kerbela, ay Kerbela. Ay Kerbela, ay Kerbela, ay Kerbela, ay Kerbela. Sən o rəvaqın görmədin, sən o rəvaqın görmədin, acı cəlalın görmədin, qalsın otağın görmədin. Ay Kerbela, ay Kerbela,
Qasım otağın görmədim. Ay Kərbəla, ay Kərbəla, ay Kərbəla, ay Kərbəla. Ay Kərbəla, ay Kərbəla, ay Kərbəla, ay Kərbəla. Səndən gəlir Leyla səsi, səndən gəlir Leyla səsi. Bir kəs rubabın naləsi, soldu susuz dallaləsi. Ay Kərbəla, ay Kərbəla, ay Kərbəla, ay Kərbəla. Ay Kərbəla, ay Kərbəla, ay Kərbəla, ay Kərbəla. Allah qəbul eləsin, Allah sizin hər birinizdən razı olsun. Təşəkkür edirəm, bağışlayın. Yarım basın kuruluşu burada olacaq. Sabah qazetəsi, Milliyyət qazetəsi, Tausa gecəsi burada olacaq. Lütfən həm kəndi sağlığımız üçün, həm də yarın basın mənsubları burada olacağı üçün sosial məsafəyə, maske qurallarına özəlliklə diqqət edəlim.